Yerin axınla Qarabağdan çıxması. Bəli. Və bəziləri də deyir ki, biri deyir ki, yox qayıtmayacaq. Digərləri deyir ki, yox nə danışsan, evim var. Onda niyə Qayıdacaq. çıxır? Bax, Qayıdacaqsa. mən elə istəyirəm bunu sizlərlə müzakirə eləyək. Elxan müəllim, siz sonra da Telman müəllim münasibət bildirər ki, bu son gedişatı, son prosesləri necə değerlendirirsiniz? Bilirsiniz, mən bu antiterror əməliyyatından aylar öncə hər zaman bir fikri xatırladırdım ki, ermənilərə iki seçim verdiyik biz. Bunu Prezident İlham Əliyev də bir neçə dəfə təkrar edib. Birinci seçim. Azərbaycan qanunlarından qanunsuz yaşayış pasportlarımızı qəbul ediniz. İkinci seçiminiz də var. Əgər istəmirsiniz Azərbaycan qanunlarından yaşamaq, pasportunuzu qəbul etmək, onda Azərbaycanı tərk edin. Bunun bəzi mərkəzlərin erməni pərəst mərkəz iddia etdiyi kimi dırnağısı etnik təmizləmə ilə yaxından uzaqdan əlaqəsi yox. Mən dəfələrlə dedim ki, Fransada bir erməni, Marseldə yaşayan bir erməni desək, mən Fransa qanunlarına yaşamaq istəmirəm, cibimdə Fransa pasportu daşımaq istəmirəm, dərhal deport edin. Amerika'da da. Yani sənə olarsa mənə niyə olmaz? Mən də seçim verirəm, iki seçim. Bəli. Ona görə bu seçimi biz yenə də onlara dedik antiterror əməliyyatından sonra. Bəyənmədilər, dedilər yox. Həm də niyə bəyənmədilər? Bunda obyektiv səbəb var. Bilirsiniz, 30 il qırğın olub da, onun qətliamlar törədiblər. Birinci Qarabağ savaşı, ikinci Qarabağ savaşı. Biz 10 minlə çox adam itirmiş, onlar da itki veriblər. Ya bu məsələlər çox asanlıqla həll olunmayacaq. Biz Ermənilərlə barış deyirlər ya, bu çox mürəkkəbdir. Onlar da başa düşürlər ki, əşi Xocalı soyqırımı baş verir. Ta ki Xocalı soyqırımı bir qrup separatçı həyat edir. Amma o biri ermənilər də onlara dəstək veriblər. Evlərini ura-ura qışqırıblar. O da elə bilin ki, elə soyqırımda iştirak mənası. Bunlar necə qalıb yaşaya bilər? Ona görə açıq danışsam, mən hesab edirəm ki, Qarabağda minimum erməni qalacaq. Bəlkə də ki, onlar da qalmayacaq. Amma burada bir məsələ var, sizin sualınızda da o var ki, çıxıb gedəndən bəziləri deyir ki, biz qayıda da bilərik. Burada nə ola bilər? Xankəndi boşalır. Əsgəran zaten boşalıb. Ağdərə də boşalıb. Evlər də boşalıb. İndi bunlar gedib, amma orada bizə beynəlxalq məhkəmələrə müraciət edib, deyə bilərlər bizə qarşı təzminat davaları. Evim orada qaldı, əşyalarım orada qaldı. Belə bizə təzyiq formasında tapa bilərlər. Bu da bununla da biz dözməliyik və bu təzyiq bizə qərarlarımızı dəyişməyə vadar edə bilməz. Mən düşünürəm ki, çox ya qayıdan erməni olmayır. Qayıdacaqsa niyə gedir? Gedib ümumi axına düşüb gedirlər. Üstə ya da bu Xankəndidə baş verən son partlayış. Bəli. Necə basa bas saldılarsa partlayış xeyli də itkiləri var. 200-ə yaxındır. 200-ə yaxın itkiləri var. Ya bu iki bizdə də 192 şəhid vermişik. Yox, bu partlayışda 200. Partlayış 200, amma biz də antiterror əməliyyatında 192 şəhid təcəllicə baş verir. Yəni, birinci Qarabağ savaşı, ikinci Qarabağ savaşı. Əlbəttə, biz deyirik ki, mülki insanlar qalıb yaşaya bilər bizim qan. Amma görürük ki, hələ ki, heç kim istəyir. Bir erməni dedi mi ki, bu günlərdə? Bəzi eşitliyə, sosial şəbək, bir hansısa bir erməni müğənnini nəsə deyir, mən qalmaq istəyirəm, Bakıya da gedir. Amma bir konkret fakt yoxdur, bir Qarabağda bir ailə desin ki, biz qalırıq. Azərbaycan qanunlarına yaşayacağıq. Azərbaycan pasportlarını da qəbul edirik. Ya o qədər az olacaq ki, say. Biz seçimizi et. İndi buna görə indi xaricdə o Laçın yolunda tıxacı bizi nümunə göstərirlər ki, bax görürsüz etnik təmizləmə başlayır. Bu etnik təmizləmə deyil. Sizə bir misal deyim. Yaxın tarixdən. 90-cı illərdə SSRİ kimi Yugoslaviyada dağılırdı. Yeni federasiyalar, müstəqil dövlətlər. Xorvatiya. 95-ci də Xorvatiyanın tərkibində də bizim keçmiş dağlıq Qarabağ kimi bir bölgə var. Serbska Krayna dedilər. 250 minə yaxın Serb yaşayır. Serblər Bosniyada müharibəyə başlamışdı. Bosniya müsəlmanlarını qırırdılar. Xorvatiyada separatçılığa artıq zəmin yaradıb silahla. Xorvatiya yeni yaranan ordusu bir gecənin içində bütün serbləri bölgədən çıxarır. Qərbdən zavur bəyir, tıq bir səs dətdir. Etnik təmizləmə, heç kim onları itham. Niyə? Çünki Xorvatiya qərbərə siyasətə üstünü verəcəyini açıqlayıb. Özlərinki idi. Xorvatiya bunu edib, heç kim də ona heç nə demir. Bizsə etnik təmizləmə həyata keçirmirik, iki seçim verir. Ona görə mən hesab edirəm ki, indi bu gedənlər ki var, çox çətin ağlam kəsir, kimsə bunlardan qayıdır. Bəlkə bir 10 ildən sonra görsələr ki, sosial problemlər həll olunur, yeni şəhərlər qurulur, deyə bilərlər, orada yaşamaq daha yaxşı. Amma inanmıram ki, gedənlər qayıtsın. Dəyərli izləyicilər, yayımızı bəyənib paylaşmağınızı xahiş edirəm. İndi burada bir tamaşaçımız yazmışdı gözümdən yayındı ki, bəs bizim Ermənistandakı evlərimizin kim ödəyəcək hesabını? Yəni, indi bizə qarşı əgər hər hansısa bir təzminat tələb eləsələr. Siz izləyirsiniz erməni mətbuatında, Telman müəllim. Bunlar buradan gedəndə hər şey xoş, 5-15,
Bu önə keçən kimi başlayır. Hər zaman olduğu kimi. Hə. Bax indi bu necə ortada sübut yox, fakt yox. Məsələn əsas məqam odur ki, 24 saat ərzində biz bir mülkünü göstərə bilmədilər ki, mülkünü Azərbaycan ordusu öldürüb. Bəs mən həmişə dediyim kimi də, bax niyə insan bir-birində bizdə dalaşanda deyir, ən təkin formada deyir erməni. Ermənidir də. Bəs siz ermənidən nə gözlürsüz? Hiləgər, düşdüyü mühitdə, istənilən mühitə dərhal təcili olaraq adaptasiya olan, həmin o millətin içində qanib qarışan, özünü daha yaxşı bunları sevən kimi göstərən, həmin ermənidir də qardaş. Yəni siz düşünürsünüz ki, bunlar 30 ildən artıq Qarabağda kef çəkiblər, bütün daşıyıblar, aparıblar, nə bilim, yeyiblər, içiblər. İndi birdən-birə bunların hamısını biz əlindən alırıq, təzdən bunlara biz dərs veririk, bunlar bizi mi sevəcəklər? Nə gedəndə ki, desələr ki, biz hə, yaxşıyıq, gözəldir, hər şey yaxşıdır, mənim dostum olub, əsgərlikdə birlikdə də olmuşuq, qonşum Azərbaycanlı olub, yaxşıdır. O dilində deyir, o ürəyində tamamilə başqa şey düşünür. Bu Azərbaycan xalqında belədir. Ermənidə məsələn, qutardı getdi, o mənim üçün heç vaxt yaxşı ola bilməz. Xocanı törədibsə, o mənim üçün heç bir zaman yaxşı ola bilməz. Əsirlərimiz düşürdü ermənilərin əlinə. Deyirdilər, deyin ki, Qarabağ ermənilərində, deyirdilər ki, Azərbaycanındır, vəssalam. Bunlar əsirə düşən kimi deyirlər ki, Qarabağ Azərbaycanındır. Hə. Bunlar budurlar. Bu, yəni bu millətin genetikası budur. İndi biz birdən-birə oturmuşuq, deyirik ki, yox, elə ermənilər deyəcəkdir ki, Azərbaycanlılar pisdir. Yox, bu mümkün deyil. Mən ona görə də, bax bu köç başlayanlar izləyirəm də bunları. Nələr danışmırlar? Nələr danışmırlar buradan keçənlər sakit, yetim kimi boynanı büküb. Hamısı da Azərbaycanla təmiz. Danışıq, gedirlər, çatırlar. Görürsə çatan kimi deyirlər ki, qonşumun 3 nəfər uşağını başını kəsdilər gözümün qabağında. O biri qonşumdakı qoca arvadla qoca kişini başını o gedən divara vurdular ki, qan səfələndi divara. Başlayırlar nağıllar danışmağa. Deməli, bunların hamısını mən yığım bir yerim. Haradasa bir 500 minə yaxın biz orada dinc əhalini bu insanların gözü qabağında qətlə yetirmişik. Bir dənə fakt yoxdur. Yəni budur. Bu sizin nə oxşadı? 90-cı illərdəki o 20 yanvar hadisələrinə. 20 yanvar hadisələrində burada Azərbaycanlılar erməni qonşularını xilas elədilər, gizlətdilər evlərində. Sonradan bunları paromla göndərdilər Rusiya o tərəfə, dənizin o tərəfinə. Gedib çəkimin orada başladılar ağlamağa ki, ermənilər Azərbaycan orada bizi qırdı. Azərbaycanlılar nə bilim küçələrdə meyitlər səpələnmişdi. Qonşumu gördüm, öldürmüşlər, başını kəsmişlər küçədə. Bunlar belədilər. Gözümüzün qabağında neçə dəfə bura əsir düşdülər. O bir dənə də axçıqı var idi. Gətdilər Şorqoğal badam buranı zadə gedirdilər. O donuz oxşarı. Hər şeyi təriflədi. Getdi keçdirməsinin tərəfə dedi ki, bunlar belə də onlar elə də. Bəli, o müharibə dönəmidir. Bunlar budur. Ona görə də hazır olmalıyıq. Bu hiləgər millətin, bax bu tələlərinə biz hazır olmalıyıq. Və düşünürəm ki, nə də danışsalar, bunlar hamısı təbii ki, onsuz da qərbin o qüvvələr hansılar ki, maraqlıdırlar bunlar belə danışmaq üçün. Bunsuz da dəstək verəcəklər. Azərbaycanı bayaq Şahin xan mənim yaxşı dedi ki, beynəlxalq, nə bilim, o tribunalarda başlayacaqlar Azərbaycana qarşı, nə bilim, dinləmələr, təzdən yenidən ki, nə dinləmələr? Bir dəfə də olsa Azərbaycana aid bir dinləmə keçirdiblərmi? Bu gedən insanları, bu gedən Gəncə vuruldu, Bərdə vuruldu, Tərtər vuruldu, insanlar, mülkü insanlar, həlak oldu. Mülkü insanları bir dənə dinləmə keçirildi, kimsə cəzalandı. Yox, elə düşünürlər ermənilərə dinləmə. Hər dinləmələrdə qovluqlanıb, olurlar qoltuqlanıb, küsüb çıxıb gedirlər o zaldan. Bunlar nə qədər dinləmə olurlar? Bu baxımından, bunların əsas məqsədi budur ki, bax, köçü yaratmaq, sürünü yaratmaq, çəkmək və dünyaya göstərmək ki, Azərbaycan deportasiya eləyir ermənilər. Əsas bunlar